Qırmızı bayraqlar. İnkişafda nələr olmamalıdır? Bizim körpənin inkişafı üçün müəyyən normalarımız var, amma eyni zamanda qırmızı bayraqlar da var, yəni mütəxəssis məsləhəti tələb edən narahat edici əlamətlər. Əgər vaxtında doğulmuş körpə 6 ayına qədər qarnı üstə çevrilməyibsə, 9 ayına qədər sürünməyibsə, 10 ayına qədər özü oturmayıbsa, 1 yaş yarıma qədər yeriməyibsə, bu məsələni pediatrla müzakirə etmək və bəlkə də nevroloqla məsləhətləşmək lazımdır. Körpədə daha nə qeyri-normal hesab olunur? Ətrafların qıcılması və ya titləməsi, 3-4 aydan sonra ağlama fonunda olmayan çənənin güclü tremoru, stereotipik və israrlı hərəkətlər. Əgər uşağın hərəkətlərinin normal olub-olmadığı sizə aydın deyilsə, onu videoya çəkin və müalicə edən həkiminizə göstərin. Daha nəyi başa düşmək vacibdir? Uşağın inkişafı çox hallarda fərqlidir və onun xüsusiyyətlərindən asılıdır. Sağlam uşağa heç bir stimullaşdırıcı xüsusi məşğələlər və ya masajlar lazım deyil. Eləcə də inkişafı stimullaşdıran heç bir həblər və ya iynələr mövcud deyil. Bizim əsas vəzifəmiz körpəyə təhlükəsiz bir mühit yaratmaq, onu diqqət və qayğı ilə əhatə etmək, ətrafdakı dünyanı və əşyaları öyrənmək imkanı verməkdir. Əgər nəsə sizi narahat edirsə, ilk növbədə inkişafın ləngiməsinin hansısa patoloji səbəblərini istisna etmək lazımdır. Əgər belə səbəblər yoxdursa, səbirli olmaq, uşaqla vaxt keçirmək və gözləmək lazımdır.